Yanvarın 20-sində Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvlərinin Şəhidlər Xiyabanına getdiyi zaman polislə partiya üzvləri arasında qarşıdurma baş verib. Hadisə şahidlərinin TV8-ə verdiyi məlumata görə 19 nəfər saxlanılaraq bölməyə aparılıb. Əli bəy 10-15 adamla buraxdılar. Biz qalan vətəndaşlar biz yarım saatda çıxıb orada saxladılar. Biz də indi gəlib çıxırıq. Artıq gəlib Əli bəyildə yoxdur gediblər. Yəni vəziyyət budur. İndi yoldaşlarımızı duyduq. 19 nəfər Əli bəyin yanına götürdülər yoxsa ayrı? Bəli, bəli, cəfəçilər biz. Bəli, biz bəyəllər sonra götürdülər. Bizi bəy buraxandan sonra götürdülər yenə. Siz bildirdiniz ki, Əli bəyi götürmək istəyirdi, biz imkan vermədik. Biz siz orada elə məndə bəli, qarşını yarım eləyə bilərdilər. Düşdü mən də orada. Bəli, bəli, elə onlar hücum elədi. Biz Əli bəy uşaqlar bir şey elədi, sarıdı. O kimsə onları götürdülər axı Əli bəyə eləmədilər. Yəni ki, nəsə çəkindilər, ola bilər ki, çünki bir ana müxalifətini mən çəkdim. Bir ana müxalifət isə bəli. Siz oradaydınız? Mən oradaydım. Necə mən gördüm, çəkdim, canlı yayım elədim. Bəli, gördük. Fatimə Mevlanını deyicə döydülər, görürsünüz. Mənim arxadan mən özüm eşitdim ki, polis dedi ki, gəl belə o sarı saç var, saçı belə olanı Fatimə qabaqda gedirdi. Gedin onu gətirin gəlin. Çünki indi xalqımız artıq ayılmalıdır ki, bunların dünən kim itin, bunlara elə bir od qoyubdur. Bunların köyünə birə çıxıb, Avropada bunların sanksiyalar tərtib olunub, bunların mal varlığına həbslər qoyulub. Bu hakimiyyətdən artıq sallayıblar ki, gedəcəksən, bu hakimiyyət onun qisasını çıxır xalqdan. Biz indi 26-sı günü mitingdə, keçən mitingdə 30-40 min isə, gələn mitingdə 60-70 min olmalıyıb ki, bunlar rədd olsun. Artıq bunlara Avropadan sanksiyalar tərtib olunub. Azərbaycanlı milyarder Fərhad Əhmədov və vəkillərinin keçmiş arvadı Tatyana Əhmədovanın sərvətini saxtakarlıq yolu ilə mənimsəməsi faktı araşdırılır. Bu barədə Guardian nəşri məlumat yayıb. Bildirilir ki, milyarder sərvətinin böyük bir hissəsini keçmiş həyat yoldaşı Tatyana Əhmədovaya köçürmə öhdəliyini aradan qaldırmaq üçün yeni yollar axtarır. Xatırladaq ki, cütlük boşandıqdan sonra London məhkəməsi Əhmədovanın sərvətinin yarısını arvadına verilməsi barədə qərar qəbul etmişdi. Son 2 gündə daxili işlər orqanlarında qeydə alınan cinayət faktları və hadisələr haqqında statistik məlumatlar açıqlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, yanvarın 19-u və 20-sində ölkədə 208 cinayət faktı qeydə alınıb, onlardan 51-i isti izlərlə açılıb. Axtarışda olduğuna görə, ümumilikdə 21 nəfər, o cümlədən mülki hüquqi öhdəlikləri icrasından yayındığına görə, 2 nəfər borcu şəxslərin qismində axtarışda olan 6 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Ölkənin avtomobil yollarında 7 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 2 nəfər ölüb, 12 nəfər xəsarət alıb. Daxili İşlər Orqanları əməkdaşlarının həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklə əlaqəli 26 fakt müəyyən edilib. Hindistanda cinsiyyət dəyişdirmə əməliyyatı həyata keçirən klinikaların birində tanış olan qız da oğlan evlənməyə qərar verib. Aven Apatitanla 22 yaşlı Sakoyan Kışınan cinsiyyətlərini dəyişdirdikdən sonra evlənəcəyini bildiriblər. Sentyabrda ailə quracaq 47 yaşlı Aren və Sekoyan ölkələrində qarşılıqlı cinsiyyət dəyişdirərək evlənən ilk cütlük olacaq. İstanbulda gecə yarısı fahişələrin və transların yol kənarında və avtomobillərin ən sıx hərəkət etdiyi prospektlərdə heç kimi önəmsəmədən etdikləri alver anban kameralara düşüb. Fahişə və translara görə avtomobillərini saxlayan şəxslər prospektdə uzun tıxaca səbəb olub. Fahişələrin qiymətli razılığa gəldikləri şəxslərin avtomobillərinə minib getdikləri anban kameraların obyektivlərində düşüb. Tıxacda qalan və prospektdə yaxın yaşayan vətəndaşlar bu qanunsuzluğun aidiyyəti orqanlar tərəfindən tez bir zamanda aradan qaldırılmasını tələb edir.